Gürcüstanın İqtisadiyyat və Davamlı İnkişaf Nazirliyinin Mülki Aviasiya Agentliyi müntəzəm uçuşları 30 sentyembrdan 31 oktyabradək uzatmağa qərar verib. Bu barədə qurumun saytında deyilir: "Beynəlxalq müntəzəm uçuşlara qoyulan məhdudiyyətlər oktyobrun 31-nədək uzadılıb. Bu məhdudiyyət Tbilisi Beynəlxalq Hava Limanı ilə Münhen, Paris və Riga hava limanları arasındakı beynəlxalq uçuşlara şamil olunmayacaq. Xatırladaq ki, Gürcüstan avqustda Almaniya, Latviya və Fransa ilə birbaşa müntəzəm uçuşlar dəbəp. Qeyd edək ki, Gürcüstan digər ölkələrlə uçuşları pandemiya səbəbindən martın 21-dən təxirə salmışdı.